SpaceX Starship SN10 kosmik gəmisinin uçuşu ilə bağlı maraqlı video yayıb. Kosmik gəmini hər tərəfli nəzərdən keçirmək mümkündür. SpaceX Starship kosmik gəmisinin prototiplərinin hər üçü təəssüf ki partlayışla bitib. Eniş anına kimi hər şey planla və yolunda geçsə də sonradan... Baxmayaraq şirkət pozitiv vurğularını itirmir və deyirlər ki, çoxlu faydalı məlumat toplanıb və bu da çox önəmlidir. Yəqin elə bu pozitiv vurğadır ki, Starship SN10 gəmisinin havaya buraxılışından enmə anına qədər video çarxı hazırlayıblar. Videoda gəmini müxtəlif tərəflərdən gözdən keçirmək mümkündür. Çarxın izahatında isə onun partlaması haqqında bir kəlmə belə deyilmir. O uğurla start götürdü, yanacağı atdı. Atmosferə giriş və enmənin aktiv aerodinamik enişinə nəzarət üçün hazırlaşdı. Raptor SN10 mühərrikləri enmə öncəsi manevr etdi. SpaceX inandırmağa çalışır ki, Starship-in öncəki uçuşlarından dərslər çıxarıblar. Elon Musk isə öz Twitter hesabında yazıb ki, SN11 praktik olaraq uçuşa hazırdır. Ümid edək ki, Starship-in növbəti uçuşları normal keçəcək.